Salam dünyanı tanımaq istəyənlər. İnsanlar müxtəlif ixtiralarla bizi təəccübləndirirlər. Çox zaman bu ixtiralar Yapon və Çinlilərin beyninin məhsuludur. Elə şüşədən körpü düzəltməkdə məhz Çinlilərin ağlına gəlib. Çinin Hunan əyalətində yerləşən Milli Parkda Cəsarət Körpüsü adlı şüşədən körpü inşa olunub. Bu körpü Daş Budda dağının iki zirvəsini birləşdirir. Körpünün uzunluğu 300 metr, yerdən hündürlüyü isə 180 metrdir. Əvvəl şüşə körpünün yerində taxta körpü olub. Sonradan əlavə edilən şüşə seksiya insanların daha çox xoşuna gəldiyindən körpünü tamamilə şüşədən düzəltmək qərarı alıblar. Körpünün inşasında 24 mm qalınlığında şüşə elementlərdən istifadə olunub. Bəzən həyat elə sürprizlər hazırlayır ki, vəziyyətdən çıxmaq üçün çəkdiyin zəhmət səni qəhrəmana çevirir. 17 aylıq olmasına baxmayaraq, göstərdiyi qəhrəmanlıqla özünü ölümdən xilas edəni siz də tanıyın. Braziliyanın Mostardas şəhərində qeyri-adi hadisə baş verib. 17 aylıq Lorenzo adlı oğlan uşağı yaşadığı evin həyətində zəhərli ilan tapıb və onu öldürənə qədər dişləyib. Həyətə çıxan ana uşağın əlində qıvrılan ilanı görüb. Valideynlər uşağı təcili xəstəxanaya çatdırıblar. Həkimləri isə uşaqda heç bir zəhərlənmə hadisəsi olmadığını bildiriblər. Ölkələri və şəhərləri bir-birindən fərqləndirən əsas özəlliklərdən biri də əhali sayıdır. Bəzən əhali sayının çox olması ölkə iqtisadiyyatının inkişafına təkan verir. Elə paytaxt Stockholm da buna nümunədir. Stockholm Ticarət Palatasının məlumatına görə, İsveçin paytaxtı Avropanın başqa paytaxtlarından daha tez tikilən və genişlənən şəhər kimi tanınır. Stockholm əhali artımına görə, Norveçin paytaxtı Oslo şəhərini də geridə qoyub. Hal-hazırda Stockholmda 800 minə yaxın əhali yaşayır. Bildiklərindən daha artığını bilmək, yeni ixtiralarla tanış olmaq, qeyri-adi istedada malik insanları, maraqlı şəhərləri tanımaq istəyirsinizsə, Dünyanı Tanımaq rubrikasını izləyin və bizimlə birgə dünyanı tanıyın.